Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. PEN Amerika Mehman Hüseynovla bağlı bəyanat yaydı. BMT-nin baş katibinə bloger Mehman Hüseynovun ağır vəziyyəti barədə məlumat verildi. Amerika və İsrail UNESCO-dan ayrıldı. İndi isə daha ətraflı. PEN Amerika bloger Mehman Hüseynovla bağlı bəyanat yayıb. Bəyanatda həbsdə olan bloger Mehman Hüseynova qarşı irəli sürülmüş yeni cinayət ittihamları Azərbaycan hakimiyyətinin onu tənqidi jurnalistikaya görə cəzalandırmaq məqsədi ilə atdığı amansız və əsassız addım olduğu deyilir. Həbsdə olan bloger Mehman Hüseynova qarşı irəli sürülmüş yeni cinayət ittihamları Azərbaycan hakimiyyətinin onu tənqidi jurnalistikaya görə cəzalandırmaq məqsədi ilə atdığı amansız və əsassız addımdır. Bu barədə PEN Amerikanın bəyanatında deyilir. Yüksək vəzifəli məmurların korrupsiyasını ifşa etməsi ilə tanınan məşhur Azərbaycan blogeri və jurnalisti Mehman Hüseynov 2017-ci il martında polisə böhtən atmağa görə həbs edilib. 2018-ci il dekabrın 26-sında ona qarşı yeni hakimiyyət nümayəndəsinə onun həyat və sağlamlığı üçün təhlükəli olan zorakılıq tətbiq etməklə müqavimət göstərmək ittihamı irəli sürülüb. Bu ittihamla o, 7 il müddətinə azadlıqda məhrum edilə bilər. İttihamlar onun həbs cəzasının başa çatmasına 2 ay qalmış və onun 2018-ci ilin avqustunda anasının xəstəxanada vəfat etməsində açıq şəkildə hakimiyyəti ittiham etməsindən sonra irəli sürülüb. Yeni ittihamlara baxmayaraq, vəkillərin həbsxanada onu ziyarət etməsinə icazə verilməyib və o, heç bir qanuna əsas olmadan bir nəfərlik kameraya salınıb. Mehman Hüseynov 2018-ci il dekabrın 27-sində aclıq elan edib və hazırda vəziyyəti ağırdır. Mehman Hüseynovun azad edilməsinə bir neçə ay qalmış ona qarşı məhkəmə təqibinin gücləndirilməsi Azərbaycandan narazı səsləri susturmaq istəyini əks etdirən qeyri-insani addımdır deyə PEN Amerikanın departament direktoru Karin Doç Karlikar bildirib. Stat. Biz Hüseynova qarşı bu arsız taktikanı pisləyirik və hakimiyyəti yeni ittihamları ləğv etməyə, onu tez bir zamanda vəkilləri ilə görüşdürməyə və adekvat tibbi yardımı təmin etməyə çağırırıq. Statın sonu. PEN Amerika ABŞ yazıçılarını və jurnalistlərini birləşdirir. Bu təşkilat bütün dünyada fikir azadlığını müdafiə edir. BMT baş katibi Antonio Guterres'in ofisinə Azərbaycanda həbs edilmiş bloger Mehman Hüseynovun işi barədə məlumat verilib. Baş katibə aclıq elan etmiş blogerin ağır vəziyyəti və hakimiyyətin onu saxta ittihamla yeni müddətə mühakimə etmək cəhdi haqqında məruzə edilib. BMT baş katibi Antonio Guterres'in ofisinə Azərbaycanda həbs edilmiş bloger Mehman Hüseynovun işi barədə məlumat verilib. Baş katibi azlıq elan etmiş blogerin ağır vəziyyəti və hakimiyyətin onu saxta ittihamla yeni müddətə mühakimə etmək cəhdi haqqında məruz edilib. Baş katib blogerin xilas edilməsi və müdafiəsi üçün zəruri tədbirlər görməyə təklif edib. Bundan əvvəl ATƏT-in mətbuat azadlığı üzrə nümayəndəsi Arlem Deyzirə, Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dunya Mijatoviçə və genişlənmə məsələləri üzrə Avropa İttifaqı komissarı Jonas Hansa buna bənzər müraciətlər olunub. Qeyd edilən xadimlərə Azərbaycan hakimiyyəti qarşısında Mehman Hüseynovun təqibinin yol verilməz olduğu və ona qarşı uydurma ittihamların ləğv edilməsi məsələsini qaldırmaq təklif edilib. Millət vəkili Rüfət Quliyev bayram qabağı ərzaqların qiymətində yaranan süni artımdan danışıb. O, bu cür halı regionlarda olan sakinlərin paytaxta axın etməyi ilə əlaqələndirib. Millət vəkili Rüfət Quliyev bayram qabağı ərzaqların qiymətində yaranan süni artımdan danışıb. O, bu cür halı regionlarda olan sakinlərin paytaxta axın etməyi ilə əlaqələndirib. Rayonlarda hər bir şərait olduğu halda Bakıya niyə gəlirsiz, deyə Quliyev bildirib. Deputat düşünür ki, kəndli qida məhsullarını özü hazırlamalıdır və onun supermarketə getməyi absurddur. Təhsil Nazirliyi orta məktəb müəllimlərinin imtihanlarda zəif nəticə göstərməsi ilə bağlı iddialara münasibət bildirib. Təhsil Nazirliyi orta məktəb müəllimlərinin imtihanlarda zəif nəticə göstərməsi ilə bağlı iddialara münasibət bildirib. Nazirlik bu imtihanların nəticələrini tənqid edənləri məsələyə geniş pəncərədən baxmayaraq qeyri-müəyyən şərhlərlə şou effekti yaratmaqda qınayıb. Bu, şagirdlərlə işləyəcək müəllimlərin müəyyənləşdirilməsi üçün keçirilən müsahibədə təqdim olunan tapşırıqlar kifayət qədər spesifik bir sahəni əhatə edir.
Ona görə də bu meyarla müəllimləri dəyərləndirmək doğru yanaşma sayılmamalıdır. Dünyanın hər bir yerində beynəlxalq olimpiadalara hazırlıq proqramı əsasında tədris prosesini həyata keçirə bilən müəllimlər barmaqla sayıla biləcək qədər azlıq təşkil edir, deyə nazirlik deyib. Bakı Şəhər İcra Hakimiyyəti 2019-cu il üçün təqvim dəstləri alıb. Bu, dövlət satın almaları reyestrinə əsasən dövlət büdcəsinə 100 min manata başa gələcək. Bakı meriyasına təqvim üçün 57 min ABŞ dolları lazım olub. Bakı Şəhər İcra Hakimiyyəti 2019-cu il üçün təqvim dəstləri alıb. Bu, dövlət satın almaları reyestrinə əsasən dövlət büdcəsinə 100 min manata başa gələcək. Bakı Şəhər İcra Hakimiyyəti adından satın almada Yaşıl Teatr Bakı Konsert Kompleksi iştirak edib. Müqavilə 2018-ci il 26 dekabr tarixində tender təkliflərinin açılması günündə imzalanıb. Mega Servis 2014 MMC ilə imzalanmış müqavilənin qiyməti 97 min manat və ya 57 min ABŞ dolları təşkil edib. Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmiş yaşayış məntəqələrimizdə yerləşdirilən düşmən ordusunun bölmələrində qışın gəlməsi ilə əlaqədar xəstələrin sayı kəskin sürətdə artıb. 80 erməni hərbiçisinin xəstəxanaya yerləşdirdiyi deyilir. Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmiş yaşayış məntəqələrimizdə yerləşdirilən düşmən ordusunun bölmələrində qışın gəlməsi ilə əlaqədar xəstələrin sayı kəskin sürətdə artıb. Qarın yağması və soyuqların düşməsi aclıqdan, şəraitsizlikdən əziyyət çəkən hərbiçilər üçün ciddi bəlaya çevrilib. Komandirlər və tibbi xidmət rəisləri xəstəliklərin yayılmasının qarşısını almağa çalışsalar da, dərman preparatlarının və tibbi ləvazimatların çatışmaması səbəbindən profilaktik tədbirlər görmək mümkün olmayıb. 80 erməni hərbiçisinin xəstəxanaya yerləşdirildiyi deyilir. Faktla bağlı araşdırma aparılır. 2019-cu il yanvarın 1-dən itibarən ABŞ və İsrail rəsmən BMT-nin Təhsil, Elm və Mədəniyyət Agentliyi UNESCO-dan çıxıb. ABŞ və İsrailin bu addımına səbəb kimi UNESCO-nun İsraili tənqid edən qərarları və Fələstinin 2011-ci ildə təşkilata üzv kimi qəbul olması göstərilir. 2019-cu il yanvarın 1-dən itibarən ABŞ və İsrail rəsmən BMT-nin Təhsil, Elm və Mədəniyyət Agentliyi UNESCO-dan çıxıb. Ancaq bu barədə qərar hələ 2017-ci ilin oktyabrında ABŞ hökuməti tərəfindən elan olunub. Tramp administrasiyasının qərarının ardınca İsrail hökuməti də analoji addım ataraq BMT-nin nüfuzlu qurumundan çıxacağını elan etmişdi. ABŞ və İsrailin bu addımına səbəb kimi UNESCO-nun İsraili tənqid edən qərarları və Fələstinin 2011-ci ildə təşkilata üzv kimi qəbul olunması göstərilirdi. Sözü gedən qərar isə 2017-ci ildə UNESCO-da keçirilən səsvermədə İsrailin şərqi qüdsü işğal etməsi, tənqid olunması, qədim Yahudi məbədlərinin Fələstinin mirası olduğuna dair qətnamə qəbul edilməsindən sonra verilmişdi. Bundan sonra İsrail hökuməti təşkilata etiraz notası göndərmiş, ardınca isə Vaşinqton UNESCO-dan çıxacağını bəyan etmişdi. ABŞ hökuməti UNESCO-da fundamental islahatlar tələb edir. BMT-nin Təhsil, Elm və Mədəniyyət Agentliyi UNESCO 1946-cı il noyabrın 4-də fəaliyyət göstərir. Təşkilatın nizamnaməsi 1945-ci ildə London konfransında qəbul edilib. UNESCO-nun əsas məqsədi irqindən, cinsindən, dilindən və dinindən asılı olmayaraq təhsil, elm və mədəniyyət sahələri üzrə xalqların əməkdaşlığını genişləndirmək yolu ilə sülhün və təhlükəsizliyin möhkəmlənməsinə kömək etməkdir. Ermənistan Mərkəzi Seçki Komissiyası iclas keçirib. İclasda Nikol Paşinyan deputat mandatından imtina edib. Ermənistan Mərkəzi Seçki Komissiyası iclas keçirib. İclasda Nikol Paşinyan və mənim addımım bloqunun daha 17 üzvünün deputat mandatından imtina etməsi təsdiqlənib. Nikol Paşinyanla yanaşı mənim addımım bloqundan nazir və qubernator seçilən şəxslər də mandatlarından imtina ediblər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidilə. Sağ olun.